Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar, YouTube kanalımın dəyərli izləyiciləri. Ağcabədi rayonunun Taynaq kəndindəyik. Bundan öncə çəkilişdə əlbəttə ki, qəhrəman bir igid şəhidimizin doğum şəhid olduğu günüydü, dəfn olunduğu günüydü. Əhmədov Eldəniz Şükürovunun ocağındaydıq. Və elə orada məlum oldu ki, bu kənddən xeyli sayda cavanlar döyüşdə iştirak edibdilər və medalla qayıdıblar dönüblər atalarının yanına və istədim ki, mən də elə bax bu kənddə bir çəkilişlər edim. İnşallah bugünkü bax bu ocağında oturduğumuz bax bu dəyərli qardaş oğlu Hacızadə Asif Vasif oğlunun başına yığışmışıq, ocağına yığışmışıq və onunla bərabər bu kətdən döyüşdə olan dəyərli qardaş oğlu Malik. Sən salamlayıram. Sağ sağ. Şükürlər olsun ki, sağ salamat döndünüz. Asifin atası Vasif 1-ci Qarabağ müharibəsinin iştirakçısı olubdur. Cəsur igid döyüşçümüz olubdur. Və hal-hazırda da elə sağ olsun, var olsun ki, hər zaman şəhidlərimizi ziyarət edəndə, hansısa bir tədbirlər olanda elə can dildən mənə dəstək olubdur, sağ olsun, var olsun, hər bir zaman elə mənimlə bərabər gedibdir, o şəhidlərimizi ziyarət edibdir. Azad, sənə salamlayıram. Birinci Qarabağ müharibəsinin iştirakçısı və hal-hazırda da oğlu elə döyüşdən qayıdıbdı. Adı nədir oğlun? Abbas. Abbasov. Abbas Azad oğlu, yəni üzrü səbəbdən kətdə indi hal-hazırda evdə olmadığına görə onu dəvət edə bilmədik. O da elə atasının üzünə ağ eləyən döyüşçülərimizdən olubdu. O da 4 meydanlı, deyilmi? 4 meydandan qayıdıbdı. Allah canlarını sağ eləsin. Və bizim vətən oğullarımızdır bunlar. Bunlar bizə qələbə sevincini yaşatdı. Birinci, bizə qələbə sevincini yaşadan əlbəttə ki, biz borcluyuq şəhidlərimizə, qazilərimizə, Ali başkomandarımıza, zabitlərimizə, əskərlərimizə, hər birinə biz borcluyuq. Və istəyirdim ki, bax, bizim bu ali təhsilli əskərimiz, bir o necə oldu ki, işi bıraxdı, getdi döyüşə, sən çağırdılar mı, səfərbərliklə getdinmi, yoxsa könüllü yazıldınmı, sonra döyüşdə olan hesablardan danışarsan, hadisələrdən danışarsan. Siz demişkən, Asif Azadə Vasif olub. 2017-ci ildə Azərbaycan Dövlət Aqrar Universitetində məzun olmuşam. 2017-2018-ci illərdə hərbi əsgərliyimi çəkmişəm. 2018-ci ildən Azərbaycan Dövlət Aqrar Universitetinin işçisiyəm, orada işləyirəm. Gəncədə? Bəli, bəli, Gəncə şəhərində. 2016-cı il aprel döyüşləri olsun, bir də 2020-ci ilin iyul döyüşlərində mən könüllü olaraq ordu salına yazılmışdım. Könüllü olaraq yazıldım. 2020-ci il sentyabrın 21-də vətən uğrunda döyüşlər başlayan ərəfədə könüllü olaraq təkrar ordu salına yazıldım. Sentyabrın 27-sindən də döyüşlərə qoşulduq. Füzulidən şu istiqamətinə qədər. Füzuli, Cəbrayıl? Xeyr, Füzuli, Xocavənd. Hə, bu bir istiqamətdən. Bəli, bəli. Xocavənd. Xocavənd istiqamətindən. Sonra? Füzuli, Xocavənd, Şuşa. Şuşa. Şu istiqamətdən döyüşlərdə iştirak etmişik biz. Özüm Xocavənd ərazisində, Xuari Veysərlər ərazisi, təxminli o kənddə o da yaxşı tanımırdım. Hə, Füzulinin Veysərlər. Xuari Veysərlər. Şu istiqamətində artıq, şu istiqamətində yaralanmışdım. Yaralandım, düşdüm. İlkin tibbi yardım göstərdikdən sonra artıq müraciət elədim. Özüm təkrar döyüş bölgəsində, öz döyüş yoldaşlarım. Güllə yarası idi mənim, qəlbə yarası idi. Minamiyyət düşmüşdüm. Bəli, bəli, pratikonla ilə düşmüşdüm. Müraciət elədim, özüm döyüş yoldaşlarımızın, qardaşlarımızın yanına qayıtdım. Düzdür, bizim həkimlər təbii ki, mənə dedilər ki, yox, hələ tam sağalmamışsan, yetəş deyil. Dedim, xeyr, bizim qardaşlarımız biz orada gözləyirlər, biz onların yanına getməliyik. Döyüşdə onları tək buraxmaq olmaz. Təzən təkrar qayıtdım döyüş bölgəsinə. Şu istiqamətində artıq onda Şuşa alınmışdı. Şuşada yerləşmişdik. Şuşanın mühafizəsində. Allah canını sağ eləsin. Şükürlər olsun ki, sağ salamat gəldin. Yəqin ki, səninlə gedən yoldaşlar, sənin yanında şəhid olanlar da oldu. Bəli, bəli, bəli. Onların döyüş nöqtəsindən
çıxartmağa yəqin ki, köməklərin doğrultu. Çox köməkliyimiz oldu. Allah köməkli olsun. Və Vasif, qürur duyursan mı oğlunla? Mətlə ki, nəyin üçün oğlunla? Bütün Allah şəhidlərimizə rəhmət olsun. Şəhidlərin qarşısında hamımız başa əyirik. Günün nə qədər torpaqlar oğlunda gedən, döyüşlərə gedən bütün müharibətən var, bizim iştəşlərin var, hamısının qarşısında başa əyirik. Onlar bəli, bizim yarımçıq qoyduğumuz işləri onlar tamamladılar. Tamamladılar. Günlərim çox fəxri duyurdu. Şu yəni ki, bugün burada bir qardaş oldu. Bu qonşu Azadın da oğlu, yəni bu döyüş olarak. Siz ya bir neçə yoldaşlarım... Çoxdur, kətdə çoxdur. Bəxtiyarın oğlu Toğrul ağır yağıldı. Toğrul da İbrahimdi. Mənim sənəçi yoldaşımdır o. 17 nəfərdən artıq bəli kətdə döyüş çıxışçılar oldu. 17. Biz də onların hamısına qoşduk. Kəndimizin də bir balaca mənsum şəhidi olubdur. Düşmən tərəfindən. İskəndərov, Fərid Dilafət oğlu. Bəli, bax bu kəndin mənsum şəhididir. Allah rəhmət eləsin. Ona görə də büyük şükür bu uşaqlarla Allah özü qərədən altında saxladı gətə bunlar bizim üçün. Onlar çox əziyyətlər çəkdilər. Şükür. Bu günlərim yenə çox şükür. Şükür, axır ki, sağ salamat. Azadın oğludur, salamatdır, Bəxtiyarın oğludur və sadələri var. Yenə də çox şükürlər olsun. Şükürlər olsun. Ordu sıralarından təxris olub gələnlərə ki, bugün günlərə şükürlər olsun ki, sağ salamat hamısı öz evlərindədir. Amma doğrudan da yəni onların vətəni olan borçların. Yüngül zədələrlə gəliblər, ona da şükür. Çox şükürlər olsun. Vətəni olan borçların ki, veriblər, o bizim üçün qürurluyuruq onlarla. Şükür. Çünki uşaqlar vətənə, ali başqamanların əmrini yerinə getirib. Bugünkü işləri görürlərsə, bizim üçün şərəfdir. Şükürlər olsun. Çok Azad, sizin dövrlə indiki dövrə xeyri fərq var. Çox, çox. Yəni belə deyim də, mən bir danışam. Mən də çünki düz o vaxt yaşım düşmürdü. Mənim 14 yaşım vardı, 13 yaşım vardı. Mən o müharibə gedən vaxtlarım var. Yadıma gəlir ki, puturkaları doldururduq benzinlə. Orada postlar qurulurdu kəndin çıxışında, girişində ki, nə varsa da bir şey olarsa tanışlara da yəni o vaxt biz qoşalla ilə təhlil, o belə deyir də, bu of tüfəngi ilə çıxmışdı, turkalarla çıxmışdı tankın qarşısına. Amma bu günləri, bu günləri, müasir texnikalar, Allah canını sağ versin, yəni bunu vurgulamaq lazımdır. Bu ordunu silahlandıran kimdir? Ali Başkomandanı. Bəli, ordunun ən müasir texnikalarla, silahlarla silahlandırdı, ordu da gücün göstərdi, bir sözlə dəmir yumruğu vurdu. Bəli, düşmənin başına. Əsas məsələ odur ki, güclü Ali Başkomandanımız var. Bəli. Ona bəli. Görə də hamı... Bəli. Qürur duyursan mı sən oğlundan? Əlbəttə. Hamısı ilə. Onların hər birisi ilə qürur duyuram. Ona görə ki, əsr müharibə keçdi. Bu, cavan oğlan bir sən işlətdi bəyəm. Dedi ki, atamın yanıcı qoyduğu işi mən tamamladım, gəldim. Sağ da oğlun elə deyir. Valla, deyir ki, siz yanıcı qoymuşdunuz. Yox, bizim şey hələ hətta deyir ki, sizin verdiyiniz torba var, biz alırız. Deyir, sizin günahınız idi. Sizin günahınız idi. Ama deyir ki, sizin günahlarınız idi, biz de gittik. Allah canları sağ eləsin. Malik, sənə də salam duyuram bir daha. Çox sağ olun, Allah kümələm. Allah canını sağ eləsin. Çox sağ olun. Mən elə indi burada da öyrəndim ki, mənim bacım oğlunla sən bir yerdə olmuşsan. Bəli, Qəhrəman Süleyman. Qəhrəman Süleyman, bəli, Ağcabədərin kəhrizi kəndindən. Allah canınızı sağ eləsin. Çox sağ olun. Sizə mən böyük hörmətim var. Sizin ailəyə böyük hörmətim var. Sağ mən bu kəndə il şənliklərinə gəlirdim hər zaman. Toylarda belə deyək də. Mən belə deyim də bu kənddə yəni ki belə pis çıxmasın. 10 toy olarsa 9-u mən olardım. Sən deyək. Bəli, mən çağırdılar və öz də belə deyim də zəng eləyəndə təsadüf hallarda mən əgər toyum olarsa gələ bilməzdimsə ondan sonra da başqa bir aparıcıya zəng edirlər. Böyük bir hörmət görmüşəm sizin kənddən. Yox, o vaxt o vaxt ola bilərdi ki, gəlməyəydin, amma indi də gəlməyə bilməzsən. Yox. Allah canısa. İlk dəfə Sərxanın toyuna gəlmişəm mən. Operator Sərxan, mənim dəyərli dostum. O da Heydar Gəmin xətti ilə bizim orada sənə. Hə, bir toyda görmüşdük, bəli. Allah canını sağ eləsin, Allah xoşbəxt eləsin, Allah arxasında rəhmət eləsin. Böyük bir hörmət görmüşəm, elədə də, bax elə sizin... Allah indi bunların hamısına qismət eləsin. Amin, amin. Sən əmin oğlunun toyuna varmışam, mən səhv etmirəmsə. Həm əmin qızın, həm əmin oğlunun. Sahib qardaşımızın evlatların toyuna varmışam. Gündən sonra da bunların toyuna. İnşallah, inşallah bunların hər birinin toyunda gəlib iştirak edəcəyik. İnşallah. Sən də bir istəyərdim ki, bir
Döyüşdən nətər oldu, hansı ərazilərdə döyüşdün? Biz su qovşağının alınması uğrunda döyüşlərdə iştirak eləmişik. Tətər rayonunun Talış su qovşağın kənd ərazilərində. Allah sağ olsun, sağ olsun. Allah razı olsun. Qorxu verirdin yoxsa? Xeyr, elə qorxmadım. Elə mi? Bəli. Allah canı sağ eləsin. Bunları yola salanda biz yola salmışıq. Bunların hamısı. Bunlar bilirsən nə təri gəlir. İnanırsan, bunlar gedəndə heç cür adam istəyirəmir ki, bunlar müharibəyə gedir. Mən şahidiyəm. Tez bir avtobus çıxıb həmin komissarlıqda çöldə dayanmışdı. Bizim uşaqlar deyir ki, nəyə dayanmışsan, nə sür gedir. Bəli, mən nəyə şahidiyəm? Allah bir şahiddir, yalan ola bilməz bu kəlməmdə. Komissarımız şahiddi. Mən komissarlığa getdim, dəfələrlə zəng elədim, gördüm yox, telefonla nəsə ötüşdürür də elə bu komissar. Mənə bir dəqiq heç bir söz demir, hə şair, ehtiyac olsa sən aparacaq. Axı dedim, gedəcəm bunun otağına, getdim. O qədər də millət ta komissarın qarşısında dava edir. Bax, sizin dediyiniz kimi. Gəldim ki, bəs komissar, könüllü olaraq mən cənab prezidentə də YouTube kanalına müraciət etmişəm. Xahiş edirəm, mənim adımı qeyd edəcəksən. Dedi şair, vaxt çatanda ehtiyac olacaqsa çağıracağım. Sən bizə burada lazımsan, İsmailov, Polkovnik İsmailov Ramil, Allah can sağlığı versin. Dedi, sən bizə burada lazımsan. Çox uşaqlar zəng edir. Görürsən, dedi, çöldə qırır millət bir-birini. Yəni, nə, o qarşı tərəf orduya getməmək üçün çalışırdı, hamısı. Biz ki, Azərbaycan ordusunun qarşısından da məhv olacaq da. Amma bizim bu cavanlar dava edirdi ki, bəli, həqiqətən bir ruh yüksəliyi var. Onun hamısını Ali Başkomandan. Mən onu şahidiyəm. Həqiqətən kişinin. Hər gün şəxsən biz gözləyirdik ki, Ali Başkomandan çıxsın. Onun hər çıxışında istər-istəməz hamı hər. Sonra qapmalı idi ama. O özü bir ruh yüksəliyi yaradır. Gözləyirdi ki, bu akşamı nəsə deyilsin, rahatlasın. Hamı rahatlasın. Bəli. Döyüş bölgəsində olarkən uşaqların orada ruh yüksəkliyini görərdiniz. Yəni ki, orada olanlar biz yaşlıydıq, belə deyək. Biz onlardan 3 yaş, 4 yaş böyüyüydük. Orada olan əsgər heyətindəki o ruh yüksəkliyini görərdiniz. Necə bir... Deyilmək, siz gəlməsiniz. Siz gəlməsiniz, biz alıq ediriz. Yəni, biz yetişiyoruz, biz gəlməyik. Gecə saat 2-də, 3 iş deyirdi. O razılaşma olanına zəng elədim. Dedim ki, dədə, Allaha şükür ki, razılaşıq da dayanırlar, onlar təslim oldu. Vasif Quran haqqı deyir ki, ayətə, nevirdirlər, imunu dayandırır, dənə qalmışdır, onlar bir şey qalmışdır. Onlar şuşa deyil, deyir, dənə qalmışdır, bir küş günə olsun, hamısı əli olacaq. Uşaq o vəziyyət deyil, onun hamısı Ali Başkomandanın hesabı deyil. Bəli, ordu... Bizim vaxtımızda yox idi. Bəli, o... Vahid komanda yox idi. Komandalıq yox idi. Silah yox idi. Kim nə bilirdi, o neydi? Heç nə... Bilirəm. Mən bunu şahidiyəm. İndi şükür, bununla hər şey ilə bilir. Yəni, 13-14 yaş ilə belə yaş döyür. Mən o müharibənin... Bəlkə eləməkdir, o. Bəlkə canlı şahid olmuşam mən. İnternetdə veriblər, erməni deyir ki, biri yaralanır, görürsən, yüzü çıxır. Bəli, bəli. O, spes o zaman... Bizimkilər. Su təminatlarımız. Su deyir, vururuz. Yıxırır, ölür. Bağızdan gör, bir də deyir, dur, əyəl, bir də deyir. Bunlar deyir, insan da ölür, deyir. Bunlar, bax, həqiqətən də belə bu mövzudur. Bir də ki, Şuşada, Xan kəndində olan meyitləri baxan Rus jurnalisti, sən demişdi, Fransa jurnalisti yazmışdı ki, meyitlərin hər birinin şah damarı parçalanmışdır dişlə. Deməli, süngü davası olub, əlbəxə davası olmuş, o davın aşıq. Şüfər işlərinə və orada danarın işləri ilə qoparlanmışlar. Mən bir, Allah rəhmət eləsin, Ağcabədi rayonunun Salmanbəyli kəndindən bizim qəhrəman bir şəhidimiz Naxçıvan Muxtar Respublikasının Əlahiddə Ümumi Qoşununun Kəşfiyyat Bölüyünün komandiri Mikayıllı Samir Sabiroğluna Allah rəhmət eləsin. O, əmin o, Şuşanın alınmasında da vaxtından əvvəl rütbə də verildi, kapitan idman rütbəsi verildi. Ona sonra da 9-cu günü, bir gün sonra, elə bir ki, şəhid oldu. Allahın rəhmət etsin. Ona mən həsr verdiyim şiirdə vurğulamışam ki, Yağı şah damarın didən şəhidim.
Yağı şah damarı didən şəhidim. Bəli, bax o xüsusi təyinatlərə aid idi o kəlmə ki, onun dişləri ilə parçalayırdılar düşməni. Allah can sağlığı versin və əlbəttə ki, elə Ali Başkomandan başda olmaqla bu başqa şey. Xüsusi təyinatlarımız, Milli Ordunun əskərləri, zabitləri, hər birinə biz təşəkkürümüzü bildiririk. Qazilərin qarşısında, şəhidlərimizin ruhu qarşısında, şəhid ailələrin qarşısında biz baş əyirik. Bu qələbəni onlara borcluyuq. Demək, Lərimi düşüb bizim uşaq qalıb torpağına alanda. Çıxardıb buna aparırlar, bir həftə hava yastığına borcluyuq. Bizə deməyib. İndi sonra biləndə deyirəm ki, bir əməlli başdı, biraz macə olur deyirdim, ulandan qan gəlir. Deyir ki, hətə, yox, ey, nədən çıxsan? Hospitalda orada qalmaq olmaz. Uşaq ada gözləyir, orada uşaqlar bizə. Deyir adam, rahat getməliyir. Gözünə sırışdırmırdı. Hə, hə, həqiqətən özlərinə. Deyir ki, pis baxırlar. Mən, elə bu cəmaata, yerli cəmaata da mən təşəkkür bildirirəm ki, həqiqətən də elə qəhrəman cəmaatdır. Çünki, baxırdım, mən hər gün əskərlər arasındaydım, hər gün şəhid ailələrinin, şəhid elə bir gəldiysə, biz gedirdik, təsəlli verirdik, təsəlli verirdik. Gecələr inan yatmırdıq, niyə görə yatmırdıq onu da deyəcəm, kənd cəmatı çıxırdıq o kəndin yuxarı hissəsində dururduq ki, birdən onlar da naməlum şəxslər, əks tərəfin kəşfiyyatı zadı da keçər, tanımadığımız adamlar kəndə girib eləyər, keçər, nəsə bir, biz onu tutaq, saxlayaq, bir polisə məlumat verək. Bizdən buradakı bizim vayirləri doğrudan yaşadırlar. Çıxıb kəndin ayağında da, burada da bir dənə yad maşın qoymurduq ki, hamısını cavanlar Allah sənə soruşurdular ki, təbrikələrdən zərər gəlməsin. Bəli, bəli, bəli. Burada gəlib. Bəli, bəli, bəli. Hazır biz də burada. Məlumat toplamasına deyə biz elə bir işlər görürdük. Biz o boyda batalyonlara burada neçə gün çay, hər bir şey. Bilirəm, bilirəm, bilirəm. Allah hər birinin canını sağ eləsin. Çox sağ olun. Biz 5-6 əskərim var idi. Muxtarın Fəhmət Kərimov, elə mi? Bax, elə biz buradan inşallah döyüş gedəcəyik. Kərimov Muxtar ilə o da bizim döyüşdən gələn Aqsaqqal əmrinin balasıdır. İnşallah bir onun da bir söhbətlərinə qulaq asacaq. Allah can sağlığı versin. Vasif, nə demək istəyərdir, nə sözün? Deməyim, o üçün bugünkü günə çox şükür olsun. Ali Başkomandan bu müharibəni tamamladı. Adın qızıl hərflərlə bütün dünyada başdan yazdı. O bizim üçün fəxrdir, başqa şey yox. Bizim torpaqların azad olması bizim üçün hər şeydən vacibdir. Eşq olsun, eşq olsun. Yəni, biz uşaqlarımızı cəbhəyə göndərəm, amma bəzi valideynlər duymurdu, amma mən onu duyurdum. Mən hər şeyə hazır idim. Müharibənin bir şərti var idi. Müharibəyə girən oğlan onu bilirdi. Ya şəhid olmalıydı, ya qazi olmalıydı, ya gürə olmalıydı. Mən oğluma da demişdim o sözü. Bəlkə də bugünkü gündə mənim oğlumu döyüşdən sağ-salamat gətirən mənim təlimlərim olduğuna, keçmiş təlimlər. Onun özünə də demişdim ki, vəziyyət pis olarsa, düşmənə gürə olmaqdansa özünü öldürmək onu verəməlisən. O sözü onu demişdim ona. Çünki mən o əsriyyə düşən uşaqları demişdim yana ki ona. Yəni, bugünkü gündə çox şükürlər olsun. Müharibə qısa müddətli getdi, 44 gün ərzində Ali Başkomanda, yenə də sözümü təşkil edirəm, qızı tərəflərindən bütün dünyada başdan yazardım. Bir də ki, Vasif, bir çox ailələr hər bir zaman deyir ki, mən fəxr edirəm ki, mənim evladım, mənim qardaşım şəhiddir. Əlbəttə, hər birimizə fəxr edirdi, amma bir söz də demək lazımdır. Mən fəxr edirəm ki, mənim qardaşım onlarla düşmənin canını aldı. Mən fəxr edirəm ki, mənim qardaşım bax, bu torpaqlarımızın alınmasında iştirak elədi, əməyə oldu. Və fəxr edirəm ki, bu vətən yolunda şəhid oldu. Əlbəttə ki, Allah bütün şəhidlərimizə rəhmət eləsin. İcazı versəydiniz, bir də növbəti bir şəkildə çəkilədik. Amma övladınız gələndə mütləq sizə də gələcəyik. Və bu kətdə Bəxtiyar, bizim dostumuz, sənəti dostumuzun övladı ağır yaralanıbdır. Toğrul oldu, eləm onları? Çox əziyyət çəkir. Və sizlər də, kətdə mənə hamı bilmirəm də kimlər... Təbii ki. Bəli. Kimlər döyüşdə olub, sizlər də onları araşdırmaqda mahkum edin ki, onların da çəkilişlərini edək inşallah. İnşallah, narahat olma. Gələcəkləşərik, bir gün də yığışıq.
İnşallah, inşallah. İnşallah. Ve böyle bu cavanlar her birisi her zaman bana destek olurdular. Allah değmesin. Allah değmesin. Allah onlara. Tüm o gün olsun bunların toyunda. Ali Başkomandanımıza, Erdoğan babaya Allah onlara değmesin. Amin. Onlar da ki, onlarla da beraber bunlar eziyet çeker. Evet. Qarabağımızın azad olunmasında emeği olan insanlar, menevi destek gösteren insanlar da her birisine ben teşekkürümü bildiririm. Çok sağ olun, var olun diyelim. Bizim operatörümüz, Erşen kardeşimiz, demek şehit kardeşinin övladı da da Savalanov, Seyyad şehidimizin kardeşi oldu. Türkiye'de. Sağ ol Erşen, Allah köməyin olsun. Türkiye'de.